Salam qara quzey, salam ağdərə. Çeyllər, çəmənlər, necə varsınız? Bir nəğmə yazmışam sizə göndərəm, müğənni kəhliklər, oxuyarsınız. Bir namə də mən göndərim qara quzey, ağdərə. Sözümdə, kəlməmdə Məmməd İlqar gücü, Məmməd İlqar qüdrət olsaydı nə vardı ki? Heç müğənni kəhliklərə minnətim olardımı? Oxuyardım, hey, incə dərəm uzunu, oxuyardım bu namənin açmasını, yozumu. Üzümüz qibləyə, yönümüz Məmmədlər sarı. Nə desək, nə danışsaq, halal hümmət, bin bərəkət, zir ziynət olar. Məmməd haqqı. Hamının bildiyi, hamının tanıdığı, sevdiyi, İncə dərəsinin tütüyə sularından içib, Azərbaycan poeziyasında öz şeirləri ilə çələng toxuyan, naxış vuran Məmməd İlqarın ömür yollarından əsintilər. Hər qatında min illərin açılmayan tilsimi yatan, hər qarşında tanrı işartıları gizlənən, şəhdiballı irmaqları yahu deyən dodaqları ilə ruhumuza hopan qədim qayım incə dərəm. Adı bəlli ozanların sazında güllənən, qədim tarix dərəsindən, uzaq-uzaq keçmişlərdən durula-durula gələn, sözümüzdə bəllənən, bu oğlanı tanıdın mı? Sənə gəlir, səni deyib uça-uça gəlir, gəlir, yelkəni göydədir, gəlir, özünü göynədir, içi özünü yandırır, aşıq görür divanədir, uçuq görür viranədir, işıq görür pərvanədir, uçur, uçur özünü yandırır, uçur özünü yandırır, Məmməd İlqar, Məmməd İlqar. Ömrün o başından dönüb gəlibdi. Məmməddi başımıza dönüm gəlibdi. Bax bu paltların budaqlarından yellənən oğlandı adaq yolları. Sorub baldırğanla bulaqlarından keflənən oğlandı. Keflənən oğlandı adaq yolları. Bu həmən Məmməddi. Bu həmən oğlandı adaq yolları, hərdən görüşünüzə gecikən, hərdən gələ bilməyən, için-için kövrələn, küşümləyən Məmməd İlqar, Məmməd İlqar. Gecikmişəm görüşünə, havaqdır, gələmirəm incə dərəm, incimə. Kədərinə, gülüşünə havaqdır, dələnmirəm incə dərəm, incimə. Xatirələr qatarlanır, düzülür, günahlarım gözlərimdən süzülür, istəyimdən əlim niyə üzülür, biləmirəm incə dərəm, incimə. Qayaların əli qalıb qaşında,
yola baxır hər xırdaca daşında. Xəcalətəm, öləsiyəm qarşında, öləmmirəm incə dərəm, incimə. Qayaların əli qaşında yenə sizi gözlər Məmməd İlqar. Yadındamı bir zamanlar halay pozan tüp dağdan çağlarınız var idi. Qalanızda, bürcünüzdə quş da səkənməzdi. Sizi pir bilirdik, ocaq bilirdik, qiblə bilirdik. Hərəniz bir baba dərvişkən arxanızca sürünürdük. Görəsən, bunlara yaxınlaşa bilərikmi, deyə düşünürdük. Səfiniz pozuldu, Məmməd İlqar. Sıralarınız seyrəldi. Allahın xoşbəxtli şairlərindənsən ki, Tanrı sənin yaddaşını körşaltdı. Gedən dostların yoxluğunu unutdurdu. Yoxsa sənə nə zulüm, nə sitəm olardı, bilirsənmi, Məmməd İlqar, Məmməd İlqar. Yadındamı səni sevdiyim bir qarabıq oğlan vardı, hə? Adına mürşidim deyirdin. Hər şeyi, hər sözü, hətta əldə qələm tutmağı mən ondan öyrənmişəm deyirdin. Əhməd Əfəndinin oğlunu deyirəm. Əhməd Əfəndinin oğlu. Ahım oldun, ünüm oldun, qəbrin, qibləm, yönüm oldu, ta yönüm sənə sarıdı. Bu qalan ömrüm, həyatım, qəzəlim, qoşmam, bayatım, hər ayım, günüm, saatım, hər anım sənə sarıdı dediyin, ustadın, mürşidin. Özünü fani dünyanın ayağına yıxmayıb, əyil səndən keçim dünya deyən, poeziyamızın lorkası, ağamalı Sadiq Əfəndi özü belə, hər özəl gününü, hər özəl gecəsini sənin adınla, sənin şeirinlə başlayırdı. Bu sayaq sevgini, bu sayaq eşqi mən ancaq Mövlanalarda, Şəms, Təbrizilərdə eşidib, oxuyub bilmişdim. Məmməd İlqar. Vətən, başa çox şişələr, başa imə, başın sağ olsun. Biz ölməyə doğuluruq, torpağın daşın sağ olsun. Neçə cəfa keşin qalır, bir öydən bir qoşun qalır. Beşin ölsə, beşin qalır, o qalan beşin sağ olsun. Çat verir, çat deyir dözüm, sən çatdama canım gözüm. Bizi ağlamağa gözüm. Bir də göz yaşın sağ olsun. Vətən, başa çox iş yenə. Baş eymə, başım sağ olsun. Közün ocaqlara köçdü. Sözün dodaqlara köçdü, özün torpaqlara köçdün, dərdin dostların qəlbinə, dərdin dostların qəlbinə, Əhməd Əfəndinin oğlu. Sağ olsun. Akif Səmədlinin Ağmalı Sadiq Əfəndiyə qoyduğu bu büstdən sonra mənim bir ehtiyac yarandı, Dəmirçioğluna balaca bir şeir yazdım. Ki Dəmirçioğlu ilğımdı, dumandı, döşlə geçsin. Zorla, zülümlə gələn olur mu, xoşla geçsin. Ömürdü, amanatdı, qarsanmadı, afatdı. Demirəm zarafatdı, demirəm boşla geçsin. Arxamca bir saz ağlar, arar da bulmaz ağlar. Yaxınlaşır uzaqlar, büstümü başla geçsin. Mənim də büstümü belə edəcəklər. Sən çatlama canın gözüm, bizi ağlama gözüm, bir də göz yaşın sağ olsun. Şair deyilənin qəmdi neyməti,
Bunu özüm bildim, kimsə demədi. Yoldan çıxartdınız Akif Səmədi, ağlamalı Sadiq, İlqarlı Məmməd. Ağır yerişli, batman duruşlu, paltolu, papaqlı, siqaret tüstüsündə fil çəkməz dərtlərini gözlərinə köçürən sözün paşası Akif Səmədi belə. Yoldan çıxara bilmisənsə, deməli səndə hansı güc, hansı qüvvə, hansı enerji olduğunun fərqində olmusanmı, Məmməd İlqar, Məmməd İlqar. Gəlin quşa harda. Qələm sözü zərgər kimi düzüxdü, cüyür izi gül düzümü yazıysan. Bayatıdan, qımqımıdan doymadıq, əvəli bir doyunca oymadıq. Dağlar var ha, bu yüzündən bu yüzündə oynadıq, o dağların o yüzünü yazıysan. Yada qaldı sel dərəsi, gül düzü, umudların kül təpəsi, kül düzü. Ömür nədir? Gecələrin gündüzü, gecələrin gündüzünü yazıysan. Qafiyalar qara quldu yanında, qara tərini çəkir canında. Elə bil ki, heç nə qalmır qanında. Aqıblasız, son sözümü yazıysan. Saz qalsadır, hər biri bir, hər biri sin bilmədir. Görən məni, sinlər bana gülmədi. Akif Səməd nə yazdı bilmədi. Məmməd İlqar, sən özünü yazıysan. Ömrü qayğılardan qopara bilməyib, gözünü açanda yaşını 50-də, 60-da, 70-də görən, olanım, qalanım göz qabağında, yanlışım, yalanım göz qabağında, bir belə söz yazdım söz qabağında, yenə də özümü boşəlli gördüm. Bu qədər söz qabağında özünü boşəlli görsəm belə, sevənlərin, duyanların, tanıyanların, dostların gözündə, könlündə hər zaman diri oldun, duru oldun, dolu oldun, Məmməd İlqar, Məmməd İlqar. Ağamalı Sadiqlə söhbətlərimizin birində Məmməd haqqında fikir söylənildi və o dedi, Məmməd İlqar böyük şairdir. Sonra əlavə etdi, Məmməd İlqar bəşəri şairdir. Yəni, bəşərləşdirən də şairi fərdi dərdləri yox, bəşəri dərdləridir, bəşəri fikirləridir. Yəni, Məmməd İlqar dərd nə şeydir bilməyəsi, sizə gələn mənə gəlsin, dərdin işin mənimləndir, çox gəlibdir, yenə gəlsin. Deməsi artıq bu, görürsən ki, dərdi heç kim arzu olamasa da, bütün hamının, bütün bəşərin dərdini sanki suşakən kimi özünə çəkməyi və bu dərdi özündə içində yaşamağı bacaran bir insandır. Bir ifadə var, el şairi. Amma Məmməd İlqar bizdən saz Məmməd İlqarı tapdı, doğmasını tapdı, qan yaddaşını tapdı. Bildi ki, bax, bunun adamı budur. Məmməd İlqar o, Aşıq Şəmiyyət demiş, tərifin qaldırdım. Səməd Vahidin adında bir yiğit gördüm, tərifin qaldırdım saza efendim. Məmməd İlqar bizdən saza qalxdı. Və o bir ordu kimi, bir böyük bir dəstə kimi çox sakitcə gəldi, ədəbiyyatda öz yerini tutdu və burada onun gücü saz idi. Və o saz şeyləri ilk baxışda yazmırdı. Yəni, onun şeyləri konkret şair şeyləri. Amma saz qan yaddaşıyla onu tapdı. Söz var ki, şair onu yazır və xalq öz sözünü tanıyır. Yəni, şair xalqın sözünü özünə qaytara bilən böyük bir qüvvədir. Və Məmməd İlqar xalqın öz sözünü özünə sevdirən və buradan da özünü sevdirən çox böyük bir şair. Məmmədəm bu eşqin ömrü yolunda,
varam ki bitməsin ömrü yolunda. Addama ceylədim ömrü yolunda, adda ömrüm günüm, ara bir adda, adda ömrüm günüm, ara bir adda. Addama ceylədik Məmməd İlqar, addama ceylədik ki bu ömür gün yollarından dostların da ara bir addasın deyə. Mənim üçün iki cür şair var içində. Şair var ki, mən onu ağlımla dərk edirəm. Ağlım işləyir, o şairi mən ağlımla, idrakımla, şuurumla dərk edirəm. Ama şair var ki, mən onu qanımla dərk edirəm. Qandan gəlir və mən onu daha ikinci bir formada sözümü çətinliyə salmadan dərk edirəm. Məmmədin poeziyası mənim üçün yəni, bak, qandan gələn bir şeydir. Yəni, bu baxımdan Məmməd əvəzli şairdir. Məmməd mənə gəlir ki, Məmmədin bir səcərcəyət odur ki, yeganə şairlərdən biridir ki, Məmmədin özü demişkən, şiir özündən yaşlıdır və şiir özündən yaşlı olan bu şairin şiirləri utancaqdır, həyalıdır, özü qədər həyalıdır. Və belə bir şairin olmalı, belə bir şairin həmişə bizi özümüzə kökə qaytarmalı, kökdən gəldiyimiz yola doğru baxmağa vadar eləməyin özü artıq bizim böyük bir uğurumuzdur. Allahın xoş naxşdı. Xoşbəxt taleyli şairi o şairdir ki, adı çəkilən kimi onun doğulduğu torpağı xatırlayasan. Şair üçün bundan böyük mükafat yoxdur. Qazaqda doğulan Azərbaycana və Türk dünyasına, ümumən dünyaya məxsus olan şairləri xəyalında canlandıranda mən görürəm ki, elə ədalət sazı oradan boy qaldırıb dünyanı yandırmalıydı. Ədalət orada doğulmalıydı. Və mən üzünü görmədiyim, səsini eşitmədiyim Vaqifi də, Vidadili də, Səməd Qurumu da Osman Zərbəllidə gördüm, Hüseyin Arifdə gördüm, Ağamalı Sadikdə gördüm, Məmməd İlqarda gördüm, Akif Səməddə gördüm. Bugün Məmməd İlqarın xoşbəxtliyi nədədir? Mən hər dəfə onu görəndə balla qaymaq kimi görüşürük və hər dəfə o dururuq, saflıq, təmizlik, bakirəlik, şirinlik, həzinlik, körəklik, layla ruhu gəlir mənim gözümün qabağından keçir. Mənim əzizim Məmməd İlqar, sən Allahın xoşbəxt aləyi nümayəndəsən. Çünki Qazaqda doğulmuşsan. İnsanlığını, adamlığını, mərfətini, aqsaqqallığını, səxavətini, şeiriyyətini 50-cə yaşında öz varlığında kim yaşadan qardaşım, barıma batıram, deyirəm, eşq olsun sana, sənin poeziyana, sənin varlığına. Qaymaq iki cür olur, biri var maşından çıxan qaymaq, bir də var o səhər səhər südü uzu var, sən şeiriyyərin hamısı o südü uzudur. Həmişə bizi o südü uzundakı qaymaqla sevindirəsən, öpürəm. Olub sözünüzdən söz götürmüşəm, ocaq çatıbsınız, köz götürmüşəm, hər nə götürmüşəm, düz götürmüşəm, əlim ürəyimsiz kəlmə yazmayıb, mənə bu yollarda bir yol göstərin, Məmməd Araz, Məmməd Aslan, Məmməd İsmail. Məmməd İlqar təvəzzüşanın örnəkdir, yəni heç zaman Məmməd dediyini görməzsiniz. Bəlkə təxəllüsündəki İlqar kəlməsində burada biraz payı var ki, çox təvəzzükar bir adamdır. Görür ki, Məmməd İlqar da vaxtından əvvəl yetişmiş bir şairimizdir. Bilir ki, onsuz da dəxli yoxdur. Onsuz da dəxli yoxdur. Yəni, o özünü tərbiyyətsə də, özünü tərbiyyətdirsə də, tərbiyyətdirməsə də, əgər onun şiirləri yaşama haqqına sahibsə, o şiirlər mütləq elə gəzəcək, o şiirlər mütləq dil-dil gəzəcək. Şərt deyin, şərtimiz şərt olsun, neynək? Lap belə biraz da sərt olsun, neylək? Üç Məmməd olmasın, dörd olsun, neynək? Ürəyi ovcunda yaşayanların, dünyanı çiynində daşıyanların, nə olar ki çox olsa sayı, mənə cərgənizdə bir yer ayırın, Məmməd Araz, Məmməd Aslan, Məmməd İsmail. 20-ci yüzyılın 60-cı illərindən sonra
Azərbaycan dilbəsindən bir çox Məmmədlər gəldi. Məmməd Razallah rəhmət eləsin, bu Məmmədlərin başını çəkirdi. Amma bu Məmmədlərin cərgəsindən özünə yer tapmaq, özünə yer bulmaq və var səsi ilə ədəbiyyata gəlmək qisməti, taleyi bugün haqqında söhbət edəcəyimiz Məmməd İlqara nəsib oldu. Mənim bildiyim, tanıdığım, sevdiyim, gördüyüm Məmmədlər ki var idi, onlar Sofu Lələ idi, Baba Dərviş idi, Dəli Ozan idi, Qolça Qopuz idi, Ulu Söz idi, Qara Saz idi, kim idilər, nəçi idilər bilmirəm. Təkcə onu bilirəm ki, ömrüm Məmməd yaşına çatanda özümü boşəlli gördüm. Bu ustadların səfinin pozulduğunu, sıralarının seyrəldiyini gördüm. Məmməd İlqar. Dosta çox sədaqətlidir. Onun haqqında o dost da sədaqətli haqqında mən hamıdan çox danışa bilərəm. Çünki belə deyək, onun bir fikri var idi. Deyirdi, sənin dostun mənim dostumdur, mənim düşmanım sənin düşmanındır. Və doğrudan da elə idi. Dost yolunda şair olmağına baxmayaraq, bir kişi kimi, bir qıryatlı kişi kimi deyək, istənilən vaxtı dost yolunda ölümə getməyə belə hazır olan adamdır. Dostun qıryatını çəkən, elin, obanın qıryatını çəkən bir adamdır. Gözəl məkanlar var ki, insan yaşamır. Zamanın gözəli də, məkanın gözəli də, gözəl insanlar olan zaman və məkandır deyirlər. O baxımdan gözəli Mincə dərəsinin üzünə Tanrı gülü, eşqli əlini çəkib, havalı vaxtında yaradıb. Nə qutsallıq, nə işıq, nə enerji bəxş edibsə, bu məkan illərdir yüzlərlə, minlərlə insana öz ətrindən, işığından pay paylayır, tükənmir. Şen olmuş incə dərəmizi, abidələşmiş və əbədiləşmiş adları ilə çiyinlərində saxlayan bir neçə sütun kişilər var ki, onlardan biri də, bəlkə də sonuncusu Məmməd İlqardır. Və İncə Dərəsinin fəlsəfi varlığına güzgü tutan və ən gözəl söz çeşnisini toxuyan da elə Məmməd İlqar olub. İncəni mi soruşursan, əfəndim? Dünyanın bir bucağında bir eldir. Halal biçər, haramlar daşıyar. Haram pişməz ocağında bir eldir. Əfsanələr incələnib adında, dinələnib ürəyinin çatında, kök köməci yerin yeddi qatında, başı qardaş bıçağında bir eldir. Yüz Məmmədə İlqar verib gözləyir. Qibləm, yönüm, tanrım, pirim gözləyir. Qucağında qəbir yerim gözləyir. Qəbirləri qucağında bir eldir. İncə Dərəsinin payı. Yandırın məni köz-köz, ağlayın məni göz-göz, özümü bükdüyüm son söz, Məmməd İlqar, Məmməd İlqar. Son nəfəsimdə büküldüyüm son sözümsən, Məmməd İlqar. Allah sənə rəhmət eləsin. Quşu kimi bircə dəfə ötəcəyim son nəğməmsən, Məmməd İlqar. Özümü ağlamağa saxladığım, içimi köz-köz yandıran son damla göz yaşımsan, Məmməd İlqar. Yönüm qiblə sarı sarıldığım, sazımda sonuncu havam, sözümdə həyat qədər sevdiyim səfamsan, Məmməd İlqar. Bir ömür oxuyacağım ən ağrılı bayatım, ən yanğılı qımqımımsan, Məmməd İlqar. Məmməd İlqar. Ələ qara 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 saçlar.